Fransa və Böyük Britaniya hakimiyyəti elektron siqaretləri bir dəfəlik qadağan etməyi planlaşdırır. Bu barədə hər iki ölkənin baş naziri bəyanat yayıb. Fransanın baş naziri Elizabeth Borne elektron siqaretlərə qadağa qoyulacağı təqdirdə adi siqaretlərin qiymətinin artmayacağını vurğulayıb. Həmçinin Böyük Britaniyanın baş naziri Rishi Sunak elektron siqaretlərin mağazalarda reklamının qadağan olunacağını bildirib. Ölkəmizdə də həkimlər xəbərdarlıq edir ki, elektron siqaretlər orqanizmin hər toxumasında xərçəng yarada bilər. Elektron sigaretlerin içerisinde olan meşek kimyevi birleşmelerdi, aromatizatörlerdi, katrandı, nikotin birleşmelerdi. Bunlar ümumiyyatla organizm için xüsusi təhlükəli maddelerdi. Sual yaranır. Azerbaycan'da da elektron sigaretlerden istifadə qadağan oluna bilər mi? Bu tədqiqatları dərinləməsinə araşdıran elm mərkəzləri ölkələrdə bu tendensiyanın qarşısının alınmadığı zaman gələcəkdə çox geniş şəkildə ağciyərin qalıcı həsarətinə məruz qalmış insanların sayının artacağını ehtimal edirlər. Buna görə də bir çox ölkələr bu verilən statistik nəticələri nəzərə alaraq elektron siqaretlərin ölkələrdə satışına qadağan gətirmək istəyirlər. Görünən odur ki, elektron siqaretlərin yaratdığı ciddi təhlükə ilə bağlı müvafiq qurumlar həyəcan təbili çalmasa, real təhdidləri dilə gətirməsə, ölkəmizdə qadağa gözlənilmir. Hələlik isə hər kəsin özünün həkimi olması, bəzilərinin siqareti tərgitmək üçün üst tutduğu xoş qoxulu elektron vasitələrdən uzaq durması tövsiyə edilir.